Salam, Azərbaycan dilində xəbərlər proqramı Muammerin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Sentyabrın 15-dən oktyabrın 1-nə dək bağça uşaqlarının qida ilə təmin edilməsi baş tutacaq. Bu barədə paytaxt Meri Tbilisi hökumətin iclasına bildirib, Qaxı Qalacı həmçinin yeni rehabilitasiyadan keçmiş və Qoa Xizanişvili küçələrində yaranmış problemə də toxunub. Merin müavini İraqli Bendeliyənin sözlərinə görə ilkin göstəricilərlə kanalizasiya şəbəkəsində olması və yolun zərər görməsinə bol yağıntı səbəb olub. Paytaxt Meri hadisə ilə əlaqədar görülən işlər və layihə sənədlərinin araşdırılması barədə daxili audit xidmətinə tapşırıq verib. Merin sözlərinə görə Qıldani də kanalizasiya sistemi də tənzimlənməlidir. Həmçinin bugünkü iclasına gələn həftədən Vakya parkının rehabilitasiyasına başlanılacağı da məlum olub. Qala cəğıllı işıqforların satın alması və nəqliyyat siyasəti barədə də danışıb. Onun sözlərinə görə bu mərhələdə nəqliyyat dəhlizlərinin quraşdırılması məsələsi müzakirə olunur. Bir neçə küçədə isə artıq dəqiq modelləşdirmə və nəqliyyat sxemi tərtib olunub ki, onların da təqdimatı yaxın günlərdə keçiriləcək. 17 yaşa qədər uşaqlar üçün 200 lirlik yardım bank borcu olan şəxslərdən tutulmayacaq. Müvafiq razılıq Gürcüstanın baş naziri Görgi Qaxariya ilə hökumət administrasiyasına keçirilən kommersiya banklarının rəhbərləri arasında keçirilən görüşdə əldə edildi. Razılaşmaya görə yardım alan şəxsin bankla kredit borcu varsa, borcu ödəmək üçün bank qeyd olunan sosial yardıma müraciət etməyəcək. Banklar artıq müvafiq əməliyyat səviyyəsində bu məsələ üzərində işləməyə başladılar. 200 lirlik yardımın köçürülməsi sentyabrın 1-dən başlanacaq. Bu günə qədər 742 min uşaq və 442 min valideyn xüsusi portalda daxmareba.moh.gov.cd artı qeydiyyatdan keçib. Sistemdə qeydiyyat 2020-ci ilin dekabrın 1-nə dək davam edəcək. Gürcüstanda 7 yeni koronavirusa yoluxma halları aşkarlanıb. Bu günə qədər ölkədə 1436 COVID-19 hal təsdiqlənib. Sağlanlara gəlincə onların sayı 1150 nəfəri təşkil edir. Koronavirusun 7 yeni halından 4-ü idxal olunub, 1-i təsdiqlənmiş halın kontaktıdır, 2 yeni pasiyent isə tibb işçisidir. Bu gün olan göstəricilər əsasən ölkə daxilində COVID mərkəzlərdə 259 pasiyent müalicə olunur. Onlardan 4-ünün sağlamlıq vəziyyəti kritikdir, 23 pasiyentin vəziyyəti isə ciddi qiymətləndirilir. Koordinasiya Şurasının qərarına əsasən sentyabrın 2-dən koronavirus səbəbilə bağlanmış Messiya və Lencar şəhərlərində karantin məhdudiyyətləri qaldırılacaq. Buna qədər munisipalitetdə intensiv test edilmə davam edəcək. Buna paralel olaraq ölkədə sentyabrın 15-dən məktəblər, oktyabrın 1-dən uşaq bağçaları açılacaq. Kinoteatrlarda həmçinin sentyabrın 15-dən etibarən fəaliyyətə başlayacaq. Teatrlara gəldikdə isə oktyabrın 1-dən tamaşaçıları qəbul edə biləcəklər. Vətəndaşlar kinoteatrlarda və teatrlarda müəyyən qaydalara əməl etməli olacaqlar. Peydan Abjandadzeyə qarşı Tercola rayonunun Zevri kəndində vəfat edən 11 yaşlı uşağın işində həbs qətimkan tədribi seçilib. Təqsirləndirilən şəxsin məhkəməsi Zəstaponi şəhər məhkəməsindən keçirilib. Yeniyetmənin atası intihara sürükləmə və məişət zorakılığına yol verməkdə itham olunur. Məhkəmədə müttəmini vəkili iştirak etmədi. Xatırladaq ki, Peydan Abjandadzenin 11 yaşlı oğlu avqustun 23-də Tercola bələdiyyəsinin Zevri kəndində öz həyətində ölü vəziyyətdə tapılmışdı. Ailə güman edir ki, uşaq döyülmə zamanı vəfat edib, Pridon Abjandadze isə yeniyetmənin intihar etdiyini göstərir. Mərhumun bacısı Natiya Abjandadze'nin dediyinə görə ata ümumiyyətlə uşağı döymürdü, lakin sarxoş vəziyyətdə ailə üzərinə qarşı agresiv şəkildə davranırdı. Eyni zahata görə hadisə baş verən gün ata sərxoş idi. Yunanistanda arvadına zəng edərək pulun göndərilməsini istədi, yox cavabını aldıqdan sonra isə oğlunun yenidən görəməyəcəyi ilə onu hədələdi. Gürcü Arzusun yeni təşəbbüsü, seçki və cinayət məcəlləsinə edilən dəyişikliklərdə seçicilərin zorlanması, qorxutma və seçki bülleteninin gizliliyinin pozulması hallarına görə daha sərt sanksiyalar nəzərdə tutulur. Müvafiq dəyişikliklər bugün parlamentdə qeydiyyat alınacaq.
uzlaşma və mülki bərabərlik məsələləri üzrə Dövlət Nazirinin Samsıq-Cavaxəti bölgəsinə tanışlıq xarakteri daşıyan səfəri, TEA Axledi, yəni qubernator və etnik azlıqları məskunlaşdığı munisipalitetlərin merləri ilə görüşüb. Mülki inteqrasiya prosesində mövcud ehtiyaclar və yeni dövlət strategiyasını nəzərdən keçirmək üçün baxışlara dair müzakirə aparılıb. Səfər çərçivəsində Dövlət Naziri Xalqa Lakiyada səfər edib və etnik azlıqların nümayəndələri ilə görüşüb, görüş tanışlıq xarakteri daşıyıb. Görüşdə Dövlət Naziri ictimaiyyətə mülki bərabərlik və inteqrasiya dövlət siyasəti ilə bağlı baxışlarını təqdim edib. Həmçinin bu istiqamətdə onların düşüncə və fikirləri ilə maraqlanıb. İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natiya Turnava ABŞ-ın Beynəlxalq İnkişaf Agentliyinin Gürcüstan missiyasının rəhbəri Peter Weblerlə görüşüb. Söhbət USAID-in İqtisadi Təhlükəsizlik Proqramının gedişatı və gələcək yeniliklərdən düşüb. Bunlar arasında post-pandemiya dövründə iqtisadiyyatın yüngül sənaye, turizm, informasiya texnologiyaları və s. kimi sahələri üçün maliyyə yardımının ayrılması da var. Avropalı Gürcüstan Partiyasının Rustavi və Qardaban idarəsində majoritarlığa namizədi Mtis Ziri kəndindən olub. İrman Adirəşvili yerli əhalinin problemləri ilə tanış olub. Sakinlərin infrastruktur və içməli su problemlərindən əziyyət çəkdiklərini bildiriblər. Nadirəşvili qeyd edib ki, Gürcü arzusunun hakimiyyəti şəraitində kəndlər tərk olunub. Oktyabr parlament seçkilərində isə bunu dəyişmək mümkündür. Ölkədə mövcud kriminogen vəziyyət haqqında quruculuq strategiyasının lideri və ekspertlər müzakirə aparırlar. Görüşdə sözü gedən səbəbiyyət verən hallara və vəziyyətin yaxşılaşdırılması yollarına dair müzakirə aparılıb. Görgi Vaşadzinin sözlərinə görə Gürcüstanda hüquq mühafizə sistemi çöküb ki, bu da kriminogen vəziyyətin pisləşməsinə səbəb olur. Şatelidə baş verən yol nəqliyyat hadisəsinə Leyboistlər Partiyasının lideri münasibət bildirib. Şalva Nataloşvilinin sözlərinə görə Şateliyə gedən yolda təhlükəsizlik normaları bu vaxta dək qorunmayıb ki, bu da hökumətin məsuliyyətindədir, o təcili tibbi yardım qrupunun hadisə yerinə gec getdiyini də bildirib. Bu sezon 8.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.